Toya gələn oynasın. Başına döndüyüm toy alanları. Siz de deyin toya gələn oynasın. Adını demirəm eldən ayıbdır. Məni bu dərtlərə salan oynasın. Əyninə geyibdi bərpadan dizlik. Dostlar arasında itməyə düzlük. Hər əlində vardı bir ala yüzlük. Yüzlüyü əlinə alan oynasın. Duman gəldi, budaqları bürüdü. Ortalıqda olan pünhan sirdi. Bax bu toyda əyləşənin biridir. Məni bu dərtlərə salan oynasın. Bax bu məclisdə əyləşənin biridir. Məni bu dərtlərə salan oynasın. Salan oynasın.